Ayxan Abbasov. Rəsum Qayıt rəhbərliyi. O qədər də yüksək olmayan büdcə ilə çox baxımlı bir futbol sərgiləyir Sumqayıt. Bunu necə uduzduğu, udduğu, bərabərə qaldı, fərqi yoxdur. Hər oyunda görmək mümkündür. Cərmə zərbəsi yerinə yetirilir. Rəhim Sadıqov. Rəhimin zərbəsi qol! Rəhim Sadıqov! Mükəmməl zərbə ilə Sumqayıt hesabı önə çıxarır. Rəhim səkrara dəfələrlə baxmağa dəyər. Rəhim Sadıqov sağ ayağı ilə əla bir zərbə indirir. Onur Nəsirov üçün dəl çatmaz olur bu zərbə. Çox gözəl şəkildə çəkir topu və